bizim uşağımız bahçeye gedir. Biz 3 yaşında, 5 yaşında uşağı necə başa sala bilərik ki, başqalarının ağzının içine girmə. Bəzən olur ki, immuniteti qaldırmaq için dərman preparatları istifadə olunur. Ümumiyyətlə, buna münasibət. İndi o mövzuya gələcəm. İkinci yol maske taxıla bilər. 3 yaşında uşağı maske da taxtıran varsa. Mümkün deyil. Geriyə qalır immunitetin artırılması. Bir kərə mən bunu yazıram, altına da nöqtəni qoyuram. Ciddi dəmir əksikliyi, çünki leykositlər, o qan hüceyrələri parçalamaq üçün dəmirə ehtiyacı var mikroblara. Və ciddi bir C vitamini əksikliyi olmadığı müddətcə, vitamin vermək infeksiyaların qarşısını almaz. Altına da nöqtə qoyuram. Vitamin sadəcə uva kimdə olursa bir söz infeksiyalara meyillilik, ya ciddi dəmir əksikliyi var çox ağır şəkildə, ya da ciddi C vitamini əksikliyi vaxtı gəmi ilə zadından gedirdilər, belə 3 ay, 5 ay yaşıllıq yemeyen insanlar olurdu, bunlarda infeksiyalara səbəb olurdu. Onun xaricində mən vitamin qəbul edəcəm, normal meyvə yiyen, tərəvəz yiyen, ət yiyen uşaqlarda mən vitamin qəbul edeyim, immunitetim normal olsun, güclü olsun, xəstəlikdən məni qorusun, belə bir şey yoxdur. Hə, D vitamininin de immunitetle alakasının olduğunu söyleyirlər, ama D vitamininin səviyyəsi 20'nin altındadırsa biraz xəstəliklere yatkınlığa səbəb olur. 12'nin altında raxitizm ve infeksiyalara yatkınlığa səbəb olur yine şeydə. Ama onun haricinde D vitamini səviyyəsi normal olan bir uşaqda əlavədən verdiğimiz D vitamini infeksiyalardan qorumaz. Demek ki, vitaminle infeksiyanın alakasını bir kere bir tarafa koyduk.